Salam dostlar, bugün mən sizinle xalqımızın böyük faciəsindən biri olan Xocalı faciəsindən danışacağım. Xocalı faciəsi 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri tərəfindən Rusiyanın 366-cı mota atıcı alanın iştirakı ilə Xocalı şəhərini işğal edərək etnik Azərbaycanlılara qarşı soyqırım baş vermişdir. Bu soyqırım nəticəsində 613 nəfər həlak olmuşdur. Bu faciə zamanı 613 nəfər həlak olmuşdur və Azərbaycan minlərlə qurban vermişdir. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə SSRİ dövründəki Xankəndi şəhərində yerləşən 366-cı mota atıcı alayın köməyi ilə ermənilər Xocalı şəhərini ələ keçirdilər. Hücumdan əvvəl 25-i axşam radələrində Xocalı şəhəri güllə barana tutuldu və nəticədə 26-sı səhər saat 5-də Xocalı bütünlüklə alova bölündü. Həmin gün 2500 nəfər Xocalı Ağdam şəhərin mərkəzinə getməyə çalışırdı. Bu 2500 nəfərdən təxmini 613 nəfəri düşmən gülləsinə düş gəldi. Bu faciə nəticəsində 63 uşaq, 106 qadın, 72 qoca olmaqla xeyli sayda insan öldürüldü. 8 ailə tam məhv edildi. 487 nəfərdən 26-sı uşaq idi. 1275 nəfər məlum 1275 nəfər Xocalı əsir oldu. 152-si itkin düşdü. 1992-ci ilə olan rəsmi məlumata görə dövlətə 5 milyard dəyərində pul ziyanı vuruldu. Gəlin Xocalını unutmayaq və unutdurmayaq. Onların qarşısında baş əyib bir dəqiqəlik sükutla yad edək. O fevral gecəsi şaxtalı bir gün, əsası qoyuldu ən böyük zülmün, Xocalı qırğını, Xocalı üzmün, vətən ağrısıdır bu matəm. Dünyada heç belə qırğın olarmış, insan da insanı parçalayarmış, düşmən bu cıraçdı öz iç üzünü. Tanıttı dünyaya onlar üzüldü. Cavana, kocaya, hətta körpəyə aman vermədilər heç bir ürəyə. Onların bayrağı o gün düzəlmiş, süngüyə keçilmiş körpələr imiş. Həm anaq, anlayaq, unutmayaq biz. Dünyada yaransın qara himnimiz. Xocalı qırğını, Xocalı üzünü, vətən ağrısıdır